Xalq artisti Zeynəb Xanlarova azad olunduqdan sonra ilk dəfə Şuşaya gedib. Bununla bağlı Mətbuat Şurasının sədri Rəşad Məcid paylaşım edib. O, cıdır düzündən Xanlarova ilə şəklini izləyiciləri ilə bölüşüb. Qeyd edək ki, sabah Şuşada Xarı Bülbül musiqi festivalı başlayacaq. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Şuşa şəhərinə və Laçın rayonunun Sus kəndinə ilk köç karvanı yola salınıb. Bununla bağlı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən bildirilib.